Aktyor Fərdə Xudaverdiyev konsertlərindən çox gəlir əldə etmədiyini söyləyib. Ola yazır ki, bu barədə o, səhər mərkəzi verilişində danışıb. Fərdə deyib ki, gələcək aylarda regionlarımızda konsert proqramları ilə çıxış edəcək. Digərləri konsert etmir, çünki bu işdə pul yoxdur. Hər şey pul demək deyil, konsertin adı böyükdür, amma böyük pullar yoxdur. Yaradan şahiddir ki, çox qazanmadım. Mən xidmət üçün yaradılmışam. İnsanların müəyyən kütlərin üzünə gülüş bəxş etmək üçün mənim missiyamdır. Gəncliyimdən 16-17 yaşlarımdan bu işdəyəm. Regionlara gedəndə yol pulu, səhnə, mikrofon və s. Bunları nəzərə alanda böyük pullar deyil, azdır. İstərdim ki, bütün sənətçilərimiz regionlara getsin. Azərbaycan tək paytaxtdan ibarət deyil, rayonlarda da bizi izləyirlər.